Bakının dört bir tərəfində pilot layihələr həyata keçirilir. Köhnə, qəzalı vəziyyətdə olan binalar MTK-lar tərəfindən sökülüb yerində yeni, müasir binalar inşa edilir. Paytaxtın Nəsimi rayonu Şamil Əzizbəyev küçəsi 158 ünvanında yerləşən bina isə sakinlərin sözlərinə görə heç də qəzalı vəziyyətdə deyil. Lakin yeni ailə MTK sakinlərin etirazına baxmayaraq binanı söküb yerində 16 mərtəbəli bina tikmək istəyir. 2017-ci ildə Bakı şəhəri Nəsimi rayonu Sərəncam 263-cü nömrəli Sərəncam 16 oktyabr. Ona uyğun olaraq əsrin əvvəlində evlər sökülməlidir. Bizim evimiz 1973-cü ildə tikilib. Demək odur ki, bizə bu sərəncam aid deyil. Ailə də MTK bizə təzyiq göstərə-göstərə bu cəmaatı buradan çıxarmaq istəyir. Alladıb çıxardıb MTK. Ailə MTK çıxardıb. Buradan təxmini bir 35 nəfər, 40 nəfər köçüblər. Biz qalan insanlar köçmək istəmirik. Nəyə görə? Ona görə ki, bizim binamız daş bir binadır. 73-cü ildə tikilib. Biz bilirik ki, 100 ildə ev tikilənlər, 100 il olanlar hələ 100 il deyir. Bu, maşallah, 73-cü ildə daş binadır. Biz ora köçmək istəmirik. Sakinlər deyir ki, 2017-ci ildə Fövqəladə Hallar Nazirliyi tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin mütəxəssisləri binanın texniki vəziyyətini yoxlamaq üçün əraziyə baxış keçirib. Yekunda isə tərtib olunan aqda qeyd olunub ki, yaşayış binası istismar üçün təhlükəlidir. Bununla razılaşmayan sakinlər isə məhkəməyə müraciət ediblər. Məsələ ilə bağlı Ədliyyə Nazirliyi Məhkəmə Ekspertiza Mərkəzi tərəfindən 23 iyun 2020-ci ildə verilən ekspert rəyində bildirilir ki, yaşayış binasının konstruksiyası seismik normaların tələblərinə cavab vermir. Bununla yanaşı, bina tikinti quraşdırılma işləri aparılan inşaat meydançasının yaxınlığında yerləşdiyinə görə yaşayış üçün təhlükəlidir. Sakinlər isə bütün bunlarla razılaşmır. 2018-ci ildə icra qaldırdı ki, bu sərəncamı, Nəsimi İcra Hökumətinin sərəncamı ləğv olunsun. Ona görə onlar bir dənə qanunsuz akt çıxartdılar ki, yəni bu ev qəzalıdır. 2019-cu ildə oktyabrda biz təzdən bunu məhkəmə ekspertizasını keçirdik. Məhkəmə ekspertizada yazılmışdı ki, bu ev qəzalı deyil və tam istismara yararlıdır. Ayın 3-də, martın 3-də bizim xəbərimiz olmadan, biz məhkəmədən durduq, çıxdıq, getdik. Bizim edalmışan Elvin Əliyev, hakim, bir dənə qərar çıxartdı ki, hal-hazırda təzdən məhkəmə ekspertiza keçirilsin. Mayın 31-də təzdən ekspertiza keçirildi və rəy verildi ki, bu evdə çatlar var, burada kran qoyulub, amma bu bizə aid deyil kran, onu MTK qoyub. Bizə bu təhlükəlidir, burada çatlar var, biz burada yaşaya bilmərik, bizi buradan çıxarmaq lazımdır, ev avariyindir. 40 dənə ailəni, yeni ailə MTK yalan danışdı, bilmirəm nə qorxuqsa onları çıxartdırdı. Qalan indi hal-hazırda 14 dənə ailəyik. Biz o qorxuya gedmirik, ona görə ki, biz bilirik ki, qanun biz tərəfdədir, nəyə görə? Ona görə ki, biz bu sərəncama düşmürük, bizdə ev qəzalı deyil. Hətta bu ailə MTK axırıncı dəfə ekspertizadan evi qəzalı çıxardıb. Siz özünüz baxa bilərsiniz ki, ev qəzalı deyil. Bu bir. İkincisi, bizdə burada ağaclar var. Bizdə burada yaşıllıq var. Bu yaşıllığı necə atmaq olar, gedmək olar? Siz bilirsiniz ki, indi bu tikilir. Yeni ailə MTK-nın sədri Ziyə Hacıyev isə bildirir ki, Nazirlər Kabinetinin qərarına və Nəsimi rayon icra hakimiyyətinin sərəncamına əsasən, pilot layihə əsasında həmin yaşayış binası sökülərək yerində müasir görkəmli yeni yaşayış binası tikilməlidir. Yeni tikilən binadan isə həmin sakinlərə mənzillər veriləcək. Lakin sakinlər tikinti şirkətindən kvadrat sahəsi böyük olan mənzillər tələb edir. Bizim belə gözəl bir həyətimiz var şəhərin mərkəzində. Bizim gözəl evlərimiz var, remontlu, təmirli. Mən buradan şəxsən köçmək istəmirəm, qonşularımla birlikdə. Biz istəyirik burada yaşayaq, burada yaşayışımızı davam edək. Heç burada ev təklif olunubdur, mən də qəbul eləmirəm. Öz evimi istəyirəm.
Çünki mənim orada xatirələrim var, mənim orada böyüdüyüm üç nəvəm var. Orada istəyirəm. Mən sonra bir də ev eşi qurmuşam, evimi təmir eləmişəm, hər şeyi dörd dörddükdür. İstəmirəm bir də harasa daşınım, bir də ora mən mebel alım, kuxna mebeli düzəldim. Bunlar mənim üçün böyük xərcdir.